Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin müəllimi, fortepiano müəllimi Məmmədov Şəbnəm. Bugün biz növbəti onlayn dərsimizə başlayırıq. 3-cü sinif şagirdim Məmmədova Amaliyə ilə. Amaliyə, salam. Salam, Məlimə. Amaliyə, əsərimiz haqqında məlumat ver. Ondan sonra başlayaq salmağa. Əsərimizin müəllifi dedi ki, Kəmpişən kanallığı minor adı Vaz. Vaz. Ölçümüz bəs? Ölçümüz 4x4 xana ölçüsü. 4x4 xana ölçüsü. Başlayaq. Diyes. Aha, da. Fa'dan başla. 1 ve 2, 1 ve 2 ve 3 ve 4 ve... Fa bekardan başla. Təmiz çal. Notlar. Aha, devam elə. Bir də fa'dan bir də fa fa mi mi. Bir də tək. Aha. Başladık doğudan. Stakatoları göster. Ama ya. Aha. Doğudan bir de gidelim. Doğudan bir de çalak. Stakatoları göster. Bir. Stakatoları göster. Aha. Əsərimizin sonunda notumuzda nə işarəsi var? Bax, 1 və 2 və 3 və 4 və saydım. Bütöv notuzun onunla saydım. Sonra yenə 1 və 2 və saydım. O nə işarəsidir ki? Nə var? Fermata işarəsi var. Notun uzunluğunu... Notun uzunluğunu 1,5 2 dəfə artırır. Artırır. Amma ya, stakatolara diqqət elə. Çalarkən yarım notlara diqqət elə.
yarım notları biraz tez götürürsən, bəzi yerlərdə çərək not kimi sayırsan. Bir də bu fa'dan getdiyimiz yer vardı, axırlara yaxın hissə, fa'dan gedirik, oranı yaxşı bilmirsən. Oranı tək sağ əl, sol əl ayrı-ayrıqda öyrən, təkrar çoxlu çal ki, onları yaxşı biləsən, gələndə isə təkrar bir də çalanda həmin hissəmizdə ilişməyək, yaxşı mı?